Qanun layihəsinin qəbulundan sonra senatorların Azərbaycana səfəri xüsusi əhəmiyyət kəsb edir. Senator Natali Quliyev Bakıda keçirdikləri görüşlər və müzakirə olunan məsələlər barədə ətraflı məlumat verib. Qaçqın və məcburi köçkün ailələri və görüşdüklərini və bunun onlarda yaratdığı təəssüratlardan danışıb. Vurulub ki, Fransada Azərbaycanın haqq işinin təbliğinə böyük ehtiyacı var və bu istiqamətdə lazımi tədbir.